Mən öz evimi CTS'de Daşınmaz Əmlak Agentliyi vasitəsilə əldə etdim. Siz de öz əmlakınızı satmaq və ya icarəyə vermək istəyirsinizsə, bizə müraciət edin. Ünvan: Yasamal rayonu, Bəsli Bağrova küçəsi 12. Telefon nömrəsi 055-289-4444. Yağmur Uşaq Bağçasına uşaqların qəbulu 1 yaş 6 aylıqdan başlayır. Bağçada Azərbaycan, Rus, İngiliz bölmələri üzrə qruplar fəaliyyət göstərir. Xidmətlərimizə müasir metodika və Montessori proqramı üzrə dərslər, tam məktəbə qədər hazırlıq dərsləri, gündə 5 dəfə qidalanma, onlayn izləmə, ingilis dili, musiqi, şahmat, rəqs və gimnastika dərsləri, loqoped və psixoloq xidmətləri, gündəlik həkim nəzarəti, məktəblərin dərs sonrası hazırlığı aiddir. Öz uşaqlarınızı etibar edəcək tək ünvan Yağmur Uşaq Bağçasıdır. Ünvan: Rəsmi rayonu 1-ci mikrorayon Moskva prospekti 3004-cü məhəllə. Əlaqə 050-331-1801, 055-331-1801, 012-310-2666. Ulduz 0222 ekspres taksi buyurun. Keyfiyyətli xidməti və sərfəli qiyməti olan taksi xidməti axtarırsınızsa, o zaman ən ideal seçim ekspres taksidir. Adından da göründüyü kimi, taksi xidmətiniz rahatlıq, konfor və münasib qiymətləri ilə hər zaman seçilir. Əgər sizin də seçiminiz ekspres taksidirsə, Ulduz 0222 yılmaqla dərhal bu xidmətdən yararlanmağa tələsin. Ekspres taksi, sərfəli qiymət, vaxta qənaət. Ulduz 0222. Nə qədər xalça yumaq olar? Ay Səmin, sən hələ də bilmirsən. Nəyi? Mən həmişə xalçalarımı layiq xalça yumada yudurduram. Alo? Layiq xalça yumaq. Xalçaların ünvandan təhvil alınıb yulması, qurudulması, ətirlənməsi və ünvana çatdırılması, yumşaq mebellərin yerində təmizlənməsi və yulması, yun yorğan və döşəklərin yulması və sırınması. Telefon 050-574-74-077-550-74-74-012-408-74-74. Mən layiq xalça yumanı layiq etdim. Biz
Fikrimi dəyişmişəm. Sən ona için eləmə. Qısasını başqa cür alacağım. Bura gəl danışaq. Haradasan, qardaş? Adı gəlmirsən, gözləyirəm həmən ki yerdəyəm. Düşmüsən? Gəl çıx da, gəl çıx. Səbrim də daraldı. Haradasan? Bak, qardaş, buradasan. Telefonla danışırsan. Mənim əzizim, canım, gözləyim, Kamil. Nədəsən? Nədəsən, Nürək? Nədəsən, vəziyyətsən, nəsəyirdin? Kefin alın. Şükür, haralardasın, niyə gəlmirsən? Haa, heç nə. Necə gəldin? Yaxşı gəldim, şükür Allah. Vətənin o qoxusu ki var, düşəndə hiss eləyirsən. Bax, o qoxu bütün yorğunluğumu hamısını çıxartdı. Mən də günortadan, tezdən heç nə yeməmişəm. Səni gözləyirəm. Gələk, həm səni Bakı ilə tanış edəyəm. Həm də sənə eləyəcək. Olmalıdır da, mən də fikirləşəm, görəm qardaşım mənə necə qulluq eləyəcək. Əzizim mənə. Xoş gəlmişsən Bakıya, Azərbaycana. Çoxdan da çörək yemirəm. Həmiş olduğu üçün. Elə sənə gözləyəcək. Mən də fikirləşirdim, görəm qardaşım mənə necə qulluq eləyəcək. Gedək sənə bir məkan aparım, görəm necə. Gedək. Gedək. Çeç qur. Ay,
can. Bunlar yaxşıyan. Yenə həmişəki kimi işlər. Yaxşı. Elə indi? Yaxşı, onda özüm gələrəm. Narahat olma, özüm gələrəm. Yaxşı, oldu, hələlik. Valla, məsələ, oğlum, özümüzdə güllər açıq. Hə, canım, Elnurun bir dostu gəlib, çox yaxın dostuymuş. Birlikdə yemək yeyirlər, mən də dəvət elədi ki, gəlim ora. Kirəkənimiz yaman ayağa düşüb, bir gün qoymur ki, biz çörək yeyək bir yerdə. Hə canım, bir neçə saat Elnurun yanında oluram, bütün gün demək olar ki, işdə oluram. Yox, əlbəttə, Sinyo xanım, zarafat eləyirəm, bilirəm ki, toy qabağı adamın işi çox olur. Hə canım mənim, burada da bütün işlər hamısı sənin üzərində qalır. Hə, İsmir xanım, narahat olmayın, nə lazım da mən özüm buradayım. Can, yaxşı ki yanımda oldun, çox sağ ol ki yanımdasan, dəstəksən. Tək olsaydım, heç bilməyəcəydim ki, hansı işin dalınca qaçım, çox sağ ol. Mən öz evimi CTSD Daşınmaz Əmlak Agentliyi vasitəsilə əldə etdim. Siz də öz əmlakınızı satmaq və ya icarəyə vermək istəyirsinizsə, bizə müraciət edin. Ünvan: Yasamal rayonu, Bəsli Bağrova küçəsi 12, telefon nömrəsi 055-289-4444. Yağmur Uşaq Bağçasının uşaqların qəbulu 1 yaş 6 aylıqdan başlayır. Bağçada Azərbaycan, Rus, İngilis bölmələri üzrə qruplar fəaliyyət göstərir. Xidmətlərimizə müasir metodika və Montessori proqramı üzrə dərslər, tam məktəbə qədər hazırlıq dərsləri, gündə 5 dəfə qidalanma, onlayn izləmə, ingilis dili, musiqi, şahmat, rəqs və gimnastika dərsləri, loqoped və psixoloq xidmətləri, gündəlik həkim nəzarəti, məktəblərin dərs sonrası hazırlığı aiddir. Öz uşaqlarınızı etibar edəcək tək ünvan Yağmur Uşaq Bağçasıdır. Ünvan: Rəsmi rayonu 1-ci mikrorayon Moskva prospekti 304-cü məhəllə. Əlaqə 050-331-1801, 055-331-1801, 012-310-2666. Ulduz 0222, ekspres taksi buyurun. Keyfiyyətli xidməti və sərfəli qiyməti olan taksi xidməti axtarırsınızsa, o zaman ən ideal seçim ekspres taksidir. Adından da göründüyü kimi, taksi xidmətiniz rahatlıq, komfort və münasib qiymətləri ilə hər zaman seçilir. Əgər sizin də seçiminiz ekspres taksidirsə, Ulduz 0222 yılmaqla dərhal bu xidmətdən yararlanmağa tələsin. Ekspres taksi. Sərfəli qiymət, vaxta qənaət. Ulduz 0222. Mədində bəhsdir, nə qədər xalça yumaq olar? Ay, Səmin, sən hələ də bilmirsən. Nəyi? Mən həmcə xalçalarımı layiq xalça yumada yudurduram. Alo? Like xalça yumaq. Xalçaların ünvandan təhvil alınıb yulması, qurudulması, ətirlənməsi və ünvana çatdırılması, yumşaq mebellərin yerində təmizlənməsi və yuyulması, yun yorğan və döşəklərin yuyulması və sırınması. Telefon 050-574-74-077-550-74-74-012-408-74-74. Mən like xalça yumanı like etdim. Biz yuyaq keyfiyyət göstərək, siz like edin.
Sərfəli qiymətə istədiyiniz markalı avtomobil kiralamaq istəyirsinizsə, Yasaman rayonu Qələbə dairəsi Həsən bəy Zərdabi küçəsi ev 55 ünvanında yerləşən Rent-a-Car KH-010 avtomobil icarəsinə müraciət edə bilərsiniz. Əlaqə nömrəsi. Oldu şu an. Bu olabilmez axı. Yani necə ola bilər axı? Ya bu kadar təsadüf ola bilər axı? Hə? Necə olar axı? Yəni bu həmin Esmiradır. Məktəb illərində sevdiyim Esmira. İndi qardaşımla, yəni qardaş qədər mənə əziz olan bir insanla ailə qurur. Bu kadar təsadüf olar səncə? Yox. Özür toparla Kamil. Hətta bu bil olsa da sən bunu hiss elətdirməməlisən Esmiriyam. Toparla özür Kamil, toparla. Toparla qaydara. Bir elə keçim hiss eləməsin. Ha canım. Ne olur böyle arkadaş? Bir dersen. Yok. Heç nə. Hər şey qaydasındadır. Nə bilim, yəqin vətən həsrəti də nəsə vaxtı buralarda yoxam. Vətən həsrəti biraz kövrəltdi məni ona görə. Sənin həyatın da, işin də xaricdə qurulub, ona görə ola bilər. Hə. Ay Elnur, yaxşı adıma düşdü. Bu, bizim bir sinif yoldaşımız var idi. Nihat.
Ondan ne haber var? Görüb eləmirsən. Öyle bilirdim ki, sen de bundan maraqlanacaqsan. Hələ çoxdandır mən də görmürəm. Məktəb öləndən sonra ayrıldıq. Bir neçə nəfərlə də maraqlandım heç. Görən oldum deməli. Mən yoxam, yoxam. Sizə nə olub? Siz niyə görüşmürsünüz ki? Gəl belə eləyək. Mənim bir işçim var. Mən bütün işlərimi apar. Ondan əlaqə saxlayaq. 100% Nihatı haradan olsa o tapacaq. Hə, bax. Yaxşı olardı, amma necə tapaq? Haradan tapaq? Gör neçə illər keçib aradan. İndi biz dəyişdiyimiz kimi o da dəyişib 100%. Baxmayın, biz indi hərdən arada danışdıq, elədik biraz. Ona görə bir-birimizi yaddan çıxartmamışıq, amma 100% Nihat da dəyişib. Yaxşı, elə bil ki, getdik, yolda Nihatla qarşılaşdıq. Necə tanıyacaq? Nə biləcək ki, bu Nihatdır? Yüz faiz Nihat'ı harada nasıl otaracak? Raf salam, haradasın? Raf həmişə oturduğumuz restoran var ya. After Retro restoranı. Ha, gəl də ora. Gəl də. Allah yaxşı. Yaxşı, hələlik çatanda mənə xəbər edirsən, oldu? Yaxşı, çox sağ olun, tanış olmağıma şad oldum mənlə. Sağ olun, mən şad oldum. Sağ olun, çox sağ olun. Yaxşı, xəbər edə mənə. Kamil. Hə, deyirəm, Elnur, Allah sizi xoşbəxt eləsin. Sağ ol. Çox yaraşırsınız. Yemək edəcəm, deyirəm. Bəh. Ləzzətli görsənir. Çox sağ ol, qardaş. Deyirəm də sənə, bu After Retro restoranı var, hə? Həmişə gəldiyimiz yerdir də, həyələ bir yerdir. Ona görə sən bura gətdim. Yaxşı, çəkək. Belə yeməyi soyutmazlar. Deyəsən, xaricdə belə yeməkləri üzrünə həsrət qalmışsan, hə? Yox, belə yemək hardadır ki, orada. Ləzzətdir da. Ha, qardaş. Yenə də Allah sizi xoşbəxt eləsin. Aha, çox sağ ol, Kamil, çox sağ ol. Abi, görəm, bu Rauf harada qaldı, qardaş. Yaxdandan zəng eləmişdim, gəl çıxmadı. Deyə gəldi, çıxdı qəhrəman. Salam, Elnur. Salam, Rauf. Haralardasın, bu yaxdandan zəng eləmişdim. Sadə çıxmışsın, yerdə əsləyəcəksin. Gəl, tıxaçlar eşdə. Gəl, otur, gəl. Gəl, otur. Ha, Rauf. Çay içirsən? Yox. Bir dənə bizim yaxın dostumuz var. Adı da Nihat. Bizim üçün ən vacib olan bir insandır. Düzü, çoxdan heç maraqlanmamışam. Yəni, harada olduğunu, yəni, hansı məkanda olduğunu bilmirəm. Bu işi sənə tapışıram. Bilirsən, qardaş, məsələ burasındadır ki, yəni, o bizim üçün çox dəyərli insan olubdur. Yəni, çox yaxınımız olub da bildiyim.
Yəni indi vəziyyət elə gətirdi ki, hərəmiz bir tərəfə düşdük. Yəni xəbərimiz yoxdur əslində. Düzdür, Elnur da səni çox təriflədi. Dedi ki, bu onu tapsa ancaq Rauf tapacaq. Düzdür, biraz çətin olsa da taparım. Hə, bilirik, çətin işdir. Amma və indi Elnur tərifləyib də səni. Güvənəlik də sənə. Bilirik ki, onu tapacaqsan, hər nə olsa. Məndən bir xəbər gözləyin. Mən onu sizə taparım. Yaxşı, qardaş. Mən bağışlayın. Mən tapı gətirəm. Yaxşı. Yolçu yoldadır gərək. Yaxşı. Oldu qardaş. Hələlik. Şad xəbərimi gözləyirəm. Olar inşallah. Sağ ol. Sağ ol. Ay, Kamil. Yadla düşür o günü. Ay, o günlər, o günlər. Sən canım, məktəb günlərimiz yadındadır. Aha, nə qədər dalaşırdıq, nə qədər dalaşırdıq. Harada dal olurdu, sən oradan çıxırdın, qardaş. Aa, qardaş, bir insafın olsun. Mən olmurdum, heç sən olurdun. Hətta məktəbdə dalaşmadığın uşaq qalmamışdı. Hələ o Elşad gilindən dalaşdığımız yadında. Aa, başına vurmuşduq, qaçmışdı. Aa, o başı başqa bir aləm idi də. Bütün məktəb başımıza yığılmışdı, bizi aralaya bilmirdilər. Bütün məktəb hamısı yığışmışdı, bizi ayıra bilmirdi. Hələ uşaqlar bir qırağa dursun, müəllimlər gəlib çıxmış. Yığışıb, müəllimlər girib ortaya, bizi ayıra bilmir. Uzaqlaşmırsan ki, yapışdığından qorxmursan. Məktəbdən qaçmağımıza demirəm. Ha, elə danışsan, biz neynəmişik ki? Üç nə, da neynəməmişdik ki? Məktəbin altın üstünə çevirirdik, da neynəməmişdik ki? Yazıq Nihatda. Aa, hey, deyirəm, yazıq Nihat. Da bizi nə qədər uşaq yola verirdi. Hara qaçırdıq, deyirdik, Nihat sən yola verərsən. Aa, hələ yadında Nihatın bir açıqları var idi. Bu boyda. Nə bilim, yaxşı günləri idi. Uşaqlarımız çox keçdi. Yaxşı günləri idi amma. Deyirəm, yazıq Nihat, arıq bir uşaq, açıqlər bu boyda. Nə baxırdın, kitab əlində oxuyur. Elə harada tərpənirdik, Nihat bizi yola ver. Nihat bizi yola ver. Qardaş, üzüldü isə belə zəng gəlir. Dur. Cavab verin. Deyəsən, Azərbaycana gələn kimi tapı sana, nəysə. Bəli. Getir. Bəli, bəli, bəli. Yaxşı, yaxşı. Yaxşı. Xəbərləşərik də, siz özünüz həll eləyin o işləri, xəbərləşərik. Yaxşı, yaxşı, oldu. Yaxşı. Yaxşı, yaxşı, narahat olmayın, narahat olmayın. Narahat olmayın. Gəlib çatanda xəbər eləyərsiniz. Oldu, hələlik. Sağ ol, sağ ol. Azərbaycana gələn kimi ha. Dost tapırsan. Sənin bu köynək xasiyyətindir. Yox, ey qardaş, elə bu da orada mən tələbə vaxtı məndən tələbə yoldaşı olubdu. Azərbaycana gələndə xəbər elədim, yaxın qardaşdır. Tanış eləyərsən inşallah. Ha, inşallah. Qardaş, gör nə deyirəm, bir də İndi 3-4 gün hələ burada olacam da. Həm də sənin bu toy məsələn var da. Səni qoyub gedəsi deyiləm ki. Sən üçünsə. Sağ ol, qardaş, sağ ol. Ona görə deyirəm, belə pis çıxmasın, biraz pis öyrəşmişəm. Mən öz evimi CTSD Daşınmaz Əmlak Agentliyi vasitəsilə əldə etdim. Siz də öz əmlakınızı satmaq və ya icarəyə vermək istəyirsinizsə, bizə müraciət edin. Ünvan: Yasamal rayonu, Bəsli Bağrova küçəsi 12. Telefon nömrəsi 055-289-4444. Yağmur Uşaq Bağçasının uşaqların qəbulu 1 yaş 6 aylıqdan başlayır. Bağçada Azərbaycan, Rus, İngilis bölmələri üzrə qruplar fəaliyyət göstərir. Xidmətlərimizə müasir metodika və Montessori proqramı üzrə dərslər, tam məktəbə qədər hazırlıq dərsləri, gündə 5 dəfə qidalanma, onlayn izləmə, ingilis dili, musiqi, şahmat, rəqs və gimnastika dərsləri, loqoped və psixoloq xidmətləri, gündəlik həkim nəzarəti, məktəblərin dərs sonrası hazırlığı aiddir. Öz uşaqlarınızı etibar edəcək tək ünvan Yağmur Uşaq Bağçasıdır. Ünvan: Rəsimi rayonu 1-ci mikrorayon Moskva prospekti 3004-cü məhəllə. Əlaqə 053-331-1801, 055-331-1801, 012-310-2666. Ulduz 0222 Ekspres taksi buyurun.
Keyfiyyətli xidməti və sərfəli qiyməti olan taksi xidməti axtarırsınızsa, o zaman ən ideal seçim Express Taksidir. Adından da göründüyü kimi, taksi xidmətimiz rahatlıq, konfor və münasib qiymətləri ilə hər zaman seçilir. Əgər sizin də seçiminiz Express Taksidirsə, Ulduz 0222 Yılmaqla dərhal bu xidmətdən yararlanmağa tələsin. Express Taksi. Sərfəli qiymət, vaxta qənaət. Ulduz 0222. Mədinə, bəsdir də. Nə qədər xalça yumaq olar? Ay, sən hələ də bilmirsən. Nəyi? Mən həmcə xalçalarımı layiq xalça yumada yudurduram. Alo? Layiq xalça yumaq? Xalçaların ünvandan təhvil alınıb yulması, qurudulması, ətirlənməsi və ünvana çatdırılması, yumşaq mebellərin yerində təmizlənməsi və yulması, yun yorğan və döşəklərin yulması və sırınması. Telefon 050-574-74, 077-550-74-74, 012-408-74-74. Mən layiq xalça yumanı layiq etdim. Biz yuyaq keyfiyyət göstərək siz layiq edin. Sərfəli qiymətə istədiyiniz markalı avtomobil kiralamaq istəyirsinizsə, Yasaman rayonu Qələbə dairəsi Həsən bəy Zərdabi küçəsi ev 55 ünvanında yerləşən Rent-a-Car KH-010 avtomobil idarəsinə müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 051-800-0015. Maşınsız qala bilmirəm, maşınsız hərəkət eləyə bilmirəm. Fikirləşirəm bir maşın alım. İndi sənin də toyun olacaqdır, sənin toyunda da bir kömək eləmək lazımdır sənə. Ay Kamil, 3-4 günlük gəlmişsən, maşın alayım, filan edeyim. Nə olubdur? Neyim, bəs qardaşım? Mənim dostum var rentkarda. Ha. İstədiyim maşın da var. Lazımdır bu saat ona zəng edərəm. Bir də seçək, ürəyin istədi bir götürəm. Bax, bu yaxşı olardı, vallahi qardaş. Qardaş, salam. Atarsam. Çox sağ ol, çox sağ ol. Gör, nə deyirəm, mənim bir əziz dostum gəlib, qardaşım xaricdən, 3-4 günlük gəlib. Onun üçün istədiyi bir maşa zəhmət olmasın. Mən bilirəm də, bilirəm ki, seçimi haradan eləməliyim. Oldu qardaş, yaxınlaşacaq. Yaxşı. Oldu, oldu. Bax, Kami, maşın işində həll olundu. Sağ ol, Elnur. Toy qabağı da sənə əməllicənə yük oluram. Ay, nə yük olacaq? Elə sənin toyunda da mən eləyəcəm də. İnşallah, qardaş, inşallah. Da elə deyirəm, Elnur, onda biz də yavaş-yavaş duraq, gedək bir maşınlara baxaq. Əgər münasib bir şey olsa götürün məndə. Güzək. Çox sevindirdin, Elnur. Mən də çox sevindim, ey qardaş. Gör, neçə illərdir bir-birimizi görmürük. Elə məkan da xoşuma gəldi.
Salam. Necəsən? Tanış ol, mənim dostum Kamil. Xarişdən gəldim. Belə deyirlər, bu arada. Necəsən, Afirdus? Çox sağ ol, sən necəsən? Çox sağ ol. Mənim dostum, canım qardaşım Kamildir. Xarişdən gəldim. Ləb yaxşı, xoş gəlin, safa gəldim. 3-4 günlük buradadır. İstəyir bir maşın almaq istəyir sözünüzü. Yani 3-4 günlük maşın almaq məncə 300 gün olmazdır. Dedim, yaxın dostum, rəqin qarabı, ora yaxınlaşım. Biləm ki, seçim çox çətin olacaq. Yəni, maşın çox sənin həyatda. Öz istədiyi bir maşın var ya, yox? Ya, fərqi yoxdur. Fərqi yoxdur, bir münasib maşın olsun. Katalog var deyək. Katalog var, söhbəti yox. Ataq bir münasib maşın təşrib elə götürək. Ola, problem yoxdur. Nə qozlar? Xaricdə öyrənib ona görə. Öz maşından istifadə eləmə. Bunlar necə verirsiniz, Afirdosu? Ən əsası birinci növbədən depozitləndir. 24 yaşından yuxarı olmalıdır. Provasının da stajı 3 il olmalıdır. Amma sənin dostun isə bizim də dostumuzdur. O bir fərq eləməz. İstədiyi maşını təşkil edib verə bilərik. Çox sağ ol. Sağ ol. Hələ sənə dəvətnamə də verəcək bir yaxınlar da. İnşallah, kimin toyudur. Sən dostdan necə yanalı bilmirsən? Hələ ki, mənə xəbərim yox. Dostumun toyudur, necə yanalı bilmirsən? Çox gözəl, Allah mübarək edəsin. Qismət ola, biz də iştirak edəyərik. İnşallah. Allahın cümə edəyəm. Qazı ilan qiyməti neçə yəni? Qazı ilan qiyməti 100 manat. 5 günlük götürsək, endirim olur? 5 gün götürsək, endirim edəyərik, 80 manatdan verərik sənə. Hər abla iştirak. Çox gözəl, tapırsan. Necə yana biz düşündüyümüz kimi deyil. Yaş, onda konumat gəlir yara. Oldu. Nə olub Elnur, nəsə problem var? Hə? Nihat barəsindədir. Deyil, nəysə biz düşündüyümüz kimi deyil. Necə yana düşündüyümüz kimi deyil? Dəqiq bilmədim. Rav yerini tapdıq. Gedək görək nə haqqasa, nə olur. Yaxşı, onda gedək, sonra götürərik də maşını. Yaxşı, buradayız. Biz gedək. İnşallah yarın sabah bir də yaxınlaşırıq sənə. Oldu, qardaş. Oldu. Görüşərik. İnşallah. Oldu, çox sağ olun. Siz də sağ olun.